Bu il sosial təminat növləri üzrə təyinatların elektron qaydada aparılması işləri davam etdirilib. Yanvar-mart aylarında e-qaydada 5600 şəxsə pensiya, 24000 şəxsə isə müavinət təqaüd təyin edilib. Fed.az xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, ümumilikdə ötən il və cari ilin ilk rübündə 65000-ə yaxın şəxsə qeyd edilən sosial təminat növlərinin e-qaydada təyinatı aparılıb. Bununla da həmin şəxslərin hansısa quruma müraciət etməsinə və sənəd təqdim olunmasına ehtiyac qalmadan onlara e-qaydada pensiya, müavinət və təqaüd təyin olunub. 2019-cu ildə ölkəmizdə pensiya, müavinət və təqaüdlərin ümumilikdə 21 sosial təminat növünün avtomatlaşdırılmış təyinat sistemləri işə salınıb. Ötən il bu proaktiv xidmətlər vasitəsilə 15000 şəxsə elektron qaydada pensiya, 20000 şəxsə e-qaydada müavinət təqaüd təyin edilmişdi. Mənbə fed.az saytından.